Digər bir məsələ xanımın şəxsiyyətinə ehtiramdır. Ki bu da təəssüflər olsun bəzi hallarda riayət olunmur. Görürsən kişi öz xanımına qohumlarının yanında hörmətsizlik eləyir. Onun şəxsiyyətini alçaldır. Yersiz zarafat eləyir ya şəxsiyyətini alçaldacaq sözlər deyir. O da onun şəxsiyyəti kiçilir, sınır. Bu çox təhlükəlidir. Həm günahdır. Şəri nöqtəyi nəzərindən həm günahdır, həm də ki, fəsadları var insanın ailə əlaqələrində, ailə bağlarının zədələnməsinə səbəb olur. Ona görə çox diqqətli olmaq lazımdır. Biz elə bilirik ki, vəssalam, hər nə istəsəm danışa bilərəm, ya evlad mənimkidirsə, vəssalam. Amma bunu bilmək lazımdır ki, bu bizim əlimizdə bir əmanətdir. Bunu hədislər də bizə deyir ki, xanım kişi üçün bir əmanətdir, gərək haqqına riayət eləsin. Diqqətli olsun. Buyurur ki, Peyğəmbər buyurur və inna Allaha və Rasuluhu bəri'ani mimmən əzərrə bi imraətin hətta təxtəli'ə minhu. Həzrət buyururdu ki, Allah və onun Rəsulu o şəxs ki, xanımını incidir. Elə bir vəziyyətə gətirir, çatdırır ki, xanım məcbur olur ki, ondan ayrılmasını tələb eləsin. Ki, da məni boşa, mənə təlaq ver, mən rahatlaşım, mən nicat tapım. Belə bir insandan Allahın da, Peyğəmbərin də acığı gəlir. Bezardılar belə bir şəxsdən. Ona görə Peyğəmbər buyururdu ki, bir adam bir xanımı özü üçün həyat yoldaşı olaraq seçirsə, gərək onun hörmətini saxlasın. Ona ehtiram et, qoysun. Xüsusilə də başqalarının yanında, ailə çərçivəsində nalayiq sözlər deməsin, artıq sözlər işlətməsin və onun ehtiramını saxlasın.